O ki qaldı Enlova haqqında elmin, bugünkü elmin dediyini deyim mən. İlk dəfə, qədim zamanlardan zaten məlumdur, öyle ilk dəfə uçan məlumatı 1935-ci ildə Kanada'da görüblər. Sonra 48-ci ildə o biznesmen adı nə idi? Kenneth Arnold ilk defa olarak samolyotta uçan da uçan tarelka görüldü. Ve ondan sonra 50. ilden 70. ile kadar İngiltere'de, Fransa'da, Amerika'da, Harvard Üniversitesi'nde hatta bununla meşgul olan elmi tədqiqat laboratoriyaları başladı. Ve 16 minden çok video filmler, şekiller araştırıldı. Netice ne ben deyirəm? 4 cür netice geldi. Bu uçan naməlum obyektler, birinci, atmosferde baş veren hadiselerde komet, meteorit, asteroid uçur yana yana gelir düşür ve insanlar onu yana, uçan obyekt kimi görür. İki, insanın illüziyası, galüsinasiyası, yani gözünü görsənir, psixik hastalarda bu adeten baş verir. Üçüncü, hansısa fantaz yazıcının təxəyyülünün məhsulu və yaxud da ki kameralarda saxtakarlıq vasitəsinə sensasiya yaratmaq xatirinə yaratdığı bir şey və bir də bizə məlum olmayan uçan aparatların məsələn kəşfiyyat xarakterli uçan aparatlar var və biz onu görürük və kəşfiyyat orqanlarını da sərf edirik ki biz onu NLO kimi qəbul edirik. Yüzlərlə, minlərlə teleskop 24 saat göyüzünə baxır. Və bu teleskopların heç biri hələ nəsə naməlum uçan obyekt görmüyüb. Sadə məntiq var. Əgər bir şey varsa və biz onu görmürük, onun təsirini hiss eləməliyik. Bu paranormal hadisələr və yaxud da paranormal varlıqlar dediyimiz nesnelerin təsirini biz heç bir şeydə hiss eləmirik. Sadəcə bunların təsirini olduğunu düşünən insanlar var. Bunlar da elm insanları deyil. Baxın, məsələn, bayaqların burada fikir səsləndi ki, psixiatrik dispanseridə yatan xəstələr var. Onlarda həkimlər heç bir beyin pozuntusu falan tapdılar, amma bunların hərəkəti anormaldır. Belə bir şey yoxdur. Nədir onların problemi? Şey. Hacı, onların problemi nədir? Mən o suala cavab tapmadım. Qoy danışsın, qardaşımız danış. Belə bir şey yoxdur. Hətta nəinki bu dəqiqə xəstəliklərin səbəbini tapırlar. Ən adicə xasiyyətin, xarakter məsələsi. Baxın, adicə pedofiliya, yəni uşaqlara qarşı cinsi istək duyma. Bu, bütün cəmiyyətlərdə, bütün insanlar tərəfindən xoş qarşılanmayan bir şeydir və bunun cəzası var hüquq sistemində. Amma son dövrlərin araşdırması göstərir ki, pedofil hisslər bəsləyən insanların beyinlərinin orbita frontal korteksində şiş olur. Onu cərrahi yolla kəsəndə həmin pedofil hisslər də aradan qaldırılır. Və bu dəqiqə neyro elmi və hüquq proqramı hazırlanıb ki, hansı ki cinayətkarları həbsxanaya salmayaq, onları terapiya eləyək. Bu barədə mən də oxumuşam. Bəli, sağlam şəkildə cəmiyyətə. Yəni dediyim odur ki, bunun müəyyənliyi. Bu inandırıcı görünür, mənə inandırıcı görünür. Bəli, bu artıq sübut olunmuş bir şeydir. Bir dəqiqə. Amma bunu müəyyən eləyən insanlar xəstəliyin səbəbini mi müəyyən eləyə bilmirlər psixodispanserdə?